Medical Media təqdim edir. Azərbaycan Pediatriya Cəmiyyətinin təqdimatında Uşaq Sağlamlığı proqramında xoş gördüyü hər birinizi dəyərli izləyicilərimiz. Bugün mövzu öskürən uşağa yanaşma. Qonağımız isə uzman pediatr Dr. Mehriban xanım Hüseynova bizimlədir. Xoş gəldiniz doktor. Xoş gördük Günay xanım. Çox aktual bir mövzuya toxunmuşuq. Bəli. Həqiqətən artıq bağçalar, məktəblər belə deyə açıldı. Artıq öskürərək gəlməkdədir yəni uşaqlar. Mövsümlə əlaqədar öskürəklərin sayının çox artmasının səbəbləri əsasən hansı infeksiyalardır? Ümumiyyətlə, öksürək nədir? Birinci ondan başlamaq istəyərdim. Öksürək qoruyucu bir refleksdir. Əslində, öksürək sayəsində biz bələğimi çıxarırıq, yad cisimləri çıxarırıq. Pediatrik poliklinikada uşaqların ən çox şikayətlərindən biridir. Özəlliklə, valideynlərin ən çox şikayətləridir. Şikayətlərindən biridir daha doğrusu. Öksürəyi daha çox biz virus mənşəli görürük praktikamızda. Amma bununla yanaşı bakteriya, yəni bakteriya mənşəli öksürəklər də görürük. Bunlardan əlavə infeksiyanın özündən asılı olmayaraq da öksürəklər mövcuddur. Və bunların ayırd etmək çox önəmlidir. Bu, həm uşağın müalicəsi üçün, ilərdəki inkişafını dəyərləndirmək üçün, ilərdə uşağın həyatı üçün bunları dəyərləndirmək önəmlidir. Mövsümlə əlaqədar olaraq, dediyim kimi, ən çox virus mənşəli görürük. Tam da qrip mövsümüdür. Qrip sonrası bəzən bir neçə gün, 3-4 gün davam edən öksürəklər görürük. Asqıraq, öksürək, bəzən temperatur bunlara yanaşı gedə bilər. Hər öskürən uşağa antibiotik verək mi? Bu çox çox gözəl bir sualdır. Ailələr özləri artıq antibiotik başlayıb gəlir. Çox gözəl bir sualdır. Qrip infeksiyalarına ümumiyyətlə biz antibiotik başlamırıq. Biz daha çox bunu evdə, biz bunu daha çox nə zaman görürük? Analar baxır, uşağın öksürəyi bir həftə davam edir, antibiotik özləri öz başına başlayırlar və bu doğru bir şey deyildir. Qrip öz-özünə bəzən 3-4 günə, maksimum bir həftə keçib gedən bir xəstəlikdir. Öksürəklər maksimum 2 həftəyə qədər davam edə bilər. Və nə zaman antibiotik əlavə edə bilərik? Qrip infeksiyası ikincili bakterial bir ağırlaşma ilə davam edərsə, o zaman antibiotik başlaya bilərik. Bəli. Amma bunu da həkim təyin etməsi lazımdır. Yəni, bunun həkim təyinatında olması lazımdır. Əgər uşağın temperaturu bir həftədən artıq davam edir, uşağın cərini dinləyəndə hər iki ağciyərdə eyni səslər eşitmiriksə, uşağın təngə nəfəsliyi varsa, bu kimi durumlarda biz bakterial ağırlaşmadan şübhələnə bilərik. Və bu hallarda biz başlamağı məsləhət görürük. Sadəcə obyektiv müayinə getirmir, bəzən valideynlər belə bir qınaqla gəlir. Mən getdim həkimə, eləcə üzdən baxdı, buna antibiotik yazdı. Məsələn, heç analiz vermədi, heç dəqiqləşdirmədi. Hər zaman mı? Yəni, həkimin burada ikincili bakterial infeksiya qoşuldu deməsi üçün laborator və ya bəzən də instrumental müayinəyə ehtiyacı ola bilirmi? Bəli, instrumental metod lazımdır. Məsələn, cərini dinləmək lazımdır. Bəli, bəli. Əgər uşağın yaşı uyğundursa, məsələn, 3 ayın altında deyilsə, ya da uşağın ümumi vəziyyəti yaxşıdırsa, uşağın kəskin təngi nəfəsliyi yoxdursa, bəzən rentgen çəkdirmək belə ehtiyac olmur. Yəni, klinik olaraq, uşağın şikayətlərindən yola çıxaraq, uşağın cəhərlərini dinləməkdən yola çıxaraq biz müalicəni başlaya bilərik. Amma sadaladığım hallarda, əgər 3 ayın altındadırsa, uşağın təngə nəfəsliyi varsa, uşağın qidalanması bozulubsa, ümumi vəziyyət yaxşı deyilsə, onunla yanaşı tənəffüs çalışmazlığı varsa, biz bu hallarda mütləq rentgeni məsləhət görüb, daha doğrusu rentgen çəkdiririk. Aha, analizlərə ehtiyac olur hər zaman. Analizlərə, qribal infeksiya şübhəsi varsa, biz analizə ehtiyac duymuruq. Uşağın temperaturu yoxsa, çox zaman analizə ehtiyac duymuruq. Bu, uşağın klinikasının ağırlıq dərəcəsindən asılıdır. Yəni, əgər bir uşağın, məsələn, 5 gündən, bir həftədən artıq bir temperatur davam edirsə, o zaman laborator müayinə, yəni qan analizi düşünülə bilər. Yəni, bu da bizə bir fikir verəcək. Bəli, öskürək demişkən, son günlərdə çox yayılmış göy öskürəkləri istərdim vurğulayaq. Peyvəndlə qarşısı alınan bu infeksiya, təəssüflər olsun ki, bu dəqiqə ölkəmizdə yayılmaqdadır. Məktəblər açıldı, artıq irəlidə bizi nə gözləyir? İnfluenza, üstəgəl göy öskürək.
durum necə olacaq? Açıqçası mən bir praktik həkim kimi çox narahatam bu durumdan. Göz kürək şikayətləri ilə sizə gələn xəstələrin sayında artış varmı və burada valideynlərin diqqət eləməsi gərəkən əsas nöqtələr hansılardır? Bu mövzu məni də narahat edir. Bəli. Yəni mən və mən ətrafımda olan pediatrlar çox narahat edir. Çünki əvvəlki illərlə müqayisədə göyük sürəti kəskin artış hiss edirik. Bu da peyvəndlənmənin çox yayılmış olmamasına əlaqədar. Daha çox valideynlərin bu göyük sürət peyvəndinə qarşı olmasına əlaqəldir. Onların dediyi, yəni AKDS, ümumi tibbdə adı heksaksim, yəni bu 6 dənə peyvəndin birində olduğu dediyimiz bir peyvənd. Və bu göyük sürət peyvəndi olması çox vacibdir. Çünki belə deyib, göyük sürət boğulma tutmalarından gedən bir öksürəkdir və digər öksürəklərdən fərqlənir. Özəlliklə gecələr uşağı oyandıracaq dərəcədə olan bir boğulma tutmalarıdır. Üstəgəl bunun yəni qusmalara səbəb olur. Özəlliklə 6 aydan balaca uşaqlarda bu kəskin boğulmalara, hətta 3 ayın altındakı uşaqlara apnoyalara səbəb ola bilər. Həm uşağın həyatını təhlükə atır bu göyük sürək, göyük sürək peyvəndin olunmaması. Həm xəstəliyə yoluxduqdan sonra onun həyat keyfiyyəti də azalır. Çünki göyük sürəyin öksürəkləri hardasa 6-12 həftə bəzən daha belə uzun davam edə bilər. Hı-hı. Və bu da uşağı da valideynləri də əldən salır, belə lor dildə desək. Və müalicəsi var mı desəz, yoxdur. Çünki biz antibiotik başlayırıq göyük sürəkdə sadəcə yoluxmanı qarşısını almaq üçün, yəni başqa uşağa keçirməməsi üçün. Amma göyük sürək bir uşaq yoluxdursa, bunun boğulma tutmaları davam edəcək. Peyvəndin nə kimi rolu var? Ya qarşısını alır tamamən, əgər vaxtı-vaxtında o bütün dozaları, təkrarlama dozaları olunubsa, ya da əgər uşaq bu göyük sürək yoluxubsa, daha yüngül keçirməsinə, yəni boğulma tutmalarının daha yüngül keçirməsinə səbəb olacaq. Və buradan əslində bütün valideynlərə üzüm tutub demək istəyirəm ki, bu peyvənd çox önəmlidir. Və uşaqlarınızın hansı virusla, hansı infeksiyayla, hansı bakteriyayla nə vaxt qarşılaşacağını bilə bilmərsiniz. Ona görə peyvəndlənmə çox önəmlidir və bir növü uşağın həyatını təhlükəyə atmış olur biz peyvəndlənmənin aparılmaması ilə. Təəssüflər olsun ki, məhz elə AKDS-i bir kabus kimi görərək AKDS-dən imtina edirlər. Ailələr gəlir, göz kürəkdir uşaq, soruşan peyvəndləri vurulubdur, deyir vurulub. Deyirəm, hansılar vurulub? Bir dənə AKDS-dən imtina eləmişik, qalan hamısını vurdurmuşuq. Yəni ən vacibi də, əsası da əslində həmin o tərkibində köhnə AKDS, amma müasir artıq peyvəndlərin tərkibi əvvəlki illərlə müqayisə dəyişdirilmişdir. Bu dövlətdə HIV peyvəndi adı ilə tərkibində gedir və əvvəlki illərlə müqayisədə antigenlik xüsusiyyəti zəiflədilmişdir və əvvəlki illərki AKDS peyvəndindən fərqli olaraq bunların yan təsiri o qədər də güclü deyildir. Ona görə qorxmaq lazımdır. Bir də son zamanlar, bilməm siz şahid olmuşsunuz, yaxud göz kürək uşaqlar allergiya müalicəsi adı altında müalicə alır. Ailələr deyir ki, biz elə bildik allergiyadır, getdik allergoloqa, onu müalicə etdi. Mən istərdim buradan bizi izləyən valideynlərə onların fərqini izah edək. Allergiyadırmı? Allergiyadadır gecə uşaq boğularaq öskürə bilir. Yoxsa göz kürəkdirmi? Ailələr necə bunu təxmin etsin və həkimə ona görə müraciət etsin? Əslində çox yaxşı bir sualdır. Çünki həkimlər daxil bəzən bu qarışdırıla bilir. Burada ən önəmli nüans bu tutmaların boğulma, yəni paroksizmal dönəm deyilir də, boğulma tutmaları şəklində olmasıdır. Və göyük sürəyin öksürəyində axşam, məsələn, gecə öksürəyindən kənar gün ərzində uşaqların xüsusi bir öksürəyi olmur. Hı-hı. Daha çox gecələr paroksizmal tutmaları tutur. Və göyük sürəkdə uşaq qıpqırmızı qızarana qədər, bəzən adı üstündə, yəni göyərənə qədər bir öksürəkləri görürük. Allergiyadan fərqli olaraq göyük sürək, yəni həyatın bir dönəmində olur. Məsələn, 5 yaşlı oldu, məsələn, bu ay ərzində olub. Amma allergiyada altda yatan başqa, bəli, bu ailənin hekayəsi, yəni uşağın, xəstənin hekayəsi çox önəmlidir. Allergiyalı uşaqlarda, məsələn, nə deyək, allergik bronxit, yəni astma deyək də, məsələn, bu cür uşaqlarda öksürəklər quru xarakterdə olur və üzü səhərə yaxın olur. Bunlar gün ərzində bu öksürək tutmalarından kənar, gün ərzində məsələn tozlu havada, kəskin qoxularda, hərəkətlə artan öksürəklər biz müşahidə edirik bunlarda.
Amma göyüksürənin öksürəyində dediyim kimi bu gündüzlər sağlam olur, sadəcə gecələr daha çox tutmağa başlayır və bu qusmağı gətirəcək dərəcədə bir kəskin tutmaları görürük. Və ən önəmli nüanslardan biri də ailə hekayəsi. Allergiyal uşaqların hekayəsində biz atopik dermatit, səpkilər, qida allergiyaları bu kimi hallarla qarşılaşırıq. Yəni bunlar demək olar ki 50%-ində ilərdə astma yaranır. Amma göyüksürəyin ailə öyküsündə hər hansı bir şey yox. Yəni buna bənzər hekayə görmürük. Burada belə bir nüans da var. Göyüksürəyin öksürəyində dediyim kimi 12 həftə davam edir öksürək. Amma bəzən ilərdə adi qrip infeksiyası bilə bu ağciyər həssaslığı artmış olduğuna görə bu biraz paroksizmaları artıra bilər. Yəni bu durum bəzən qarışdıra bilər allergiyayla göyüksürəyi. Bir də burada alınan müalicə, məsələn, həkim yazıb inqalyasiya. Oluna bilər, amma allergiya da biz bronxlarda spazm, yəni bu xışıltılı tənəffüs, xışıltılı səs eşidir uşaqlarda. O fitrəci tənəffüs deyirik. Amma vizing deyirik, amma göyüksürəyi biz onu görmürük. Göyüksürəyi dinləyəndə hər hansı bir vizing ya da bronxospazm səbəb olduğu fitrəci tənəffüsü eşitmirik. Yəni bu ayrıca hallarda biridir. Rol oynayır. Bir də göyüskədə epidanamnez var. Ailədə bir neçə uşaqda eyni vaxtda olabilir. Allergi yoluxmur amma əgər yoluxma hekayəsi də varsa ailələr burada diqqətli olsunlar ki, bu artıq allergi deyil, hər hansı bir infeksiyadan söhbət gedə bilər. Yeri gəlmişkən, bilmirəm sizin başınıza gəlib ya yox, göz kürək nə? Müraciət edən uşaq ailələrdə deyir ki, mən getdim məsələn dövlət xəstəxanasına, siz ona məsəl üçün deyək, inqalyasiya yazmışsınız. Onlar bizə dedi ki, göyüs kürəkdə qətiyyən inqalyasiya olmaz. Belə bir şey varmı? İstərdim buna. Əslində əvvəllər deyilirdi. Yəni məsələn salbutamol çox-çox əvvələ 7-8 il öncədə məsələn salbutamol siropları yazılırdı inqalyasiya qıcıqlandırır deyə. Amma tam sübuta yetirilmiş bir şey deyil. Bəzən inqalyasiya o nəm inqalyasiya deyir. Bu o inqalyadi natri xlorun inqalyasiyası rütub nəm olduğuna görə bəzən uşağın şikayətini bir balaca azalda bilər, amma bu çox sübuta yetmiş bir şey deyil. Qıcıqlandırıcı, bəzi uşaqlarda qıcıqlandırıcı faktor ola bilər. Amma inqalyasiyanın bir zərəri də yoxdur, amma dediyim kimi bronxospazm olmadığına görə bir faydasını da görmürük. Yəni, amma adi natri xlorla, tutaq ki, bu duzlu sularla bir inqalyasiya biraz yumşalda bilər. Amma əgər bunun bronxospazm yoxdursa, ventalinlə müalicənin heç bir əhəmiyyəti olmayacaq. Daha doğrusu salbutamolla müalicənin heç bir əhəmiyyəti olmayacaq. Üstəgəl əlavə yan təsirlərini görmüş olacaq. Yəni, ehtiyac olarsa. Olarsa başlana bilər, amma çox zaman ona ehtiyac yoxdur. Həqiqi allergik uşaqlarda belə göğüs kürək allergik xışıltıları tetiklənmiş ola bilər. O durumda həkim yazacaq. Mütləq. Yəni göğüs kürəkdə inqalyasiya qadağandır deyə bir şey də yoxdur. Amma göstəriş varmı, yoxmu? Onu həkim təyin edəcək. Bəli, çox haqlısınız. Doğrudan da bu çox önəmli məsələdir. Çünki ailələr artıq bundan qorxmağa başlayıbdı. Çox zaman, baxın, bu göğüs kürək haqqında son zamanlar bir maariflənmə aparılır. Ki göğüs kürək yayılıb ailələr diqqətli olsun. Artıq qərar verən ailələr var gec yaşlı uşaqlarına ki göğüs kürək peyvəndi vurdurmaq istəyirəm. Böyük yaşlı, gec yaşlı, məktəb yaşlı uşaqlara göğüs kürək peyvəndini vurdursunlar mı bundan sonra? 4-6 yaşla difteri tetanosu peyvəndi var. 6 yaşdan sonra göğüs kürək peyvəndini vurdurmuruq. Yəni bunun protokolunda 2 aydan başlayır. 2-ci, 4-cü, 6-cı ayda, 18-ci ayda onun təkrarı. Ancaq bu aylarda olur. Aselülər antigenli, hüceyrəsiz antigenli göğüs kürək peyvəndi. Məsələn, özəl müəssisələr, dövlətdəki deyək ki, selülər antigenlidir. Amma özəl müəssisədə aselülər antigenli göğüs kürək peyvəndini ala bilərlərmi? Yəni, daha çox bunu öncədən olunsa, məsələn, 2-ci, 4-cü, 6-cı aylarda olunsa, yəni, bu xəstənin qarşısını almaq olur. Bəli, ona görə zamanında. Bəli, onun yan təsirləri olduğuna görə çox da məsləhət görülmür, önərilmir. Yəni, bizdə difteri tetanos şəklindədir, yəni pertussis, yəni göyüksürək peyvəndi şəklində deyil. Yəni 4-6 yaş arasında peyvəndlər difteri tetanos şəklindədir. Tamam, təşəkkür edirik doktor. Çox maraqlı mövzuya toxunmuşuq. Dəyərli izləyicilərimiz, xatırladım ki, bugünkü qonağımız uzman pediatr doktor Mehriban xanım Hüseynova bizimlədir və biz öskürən uşağa yanaşma haqqında danışırıq. Çox önəmli və özəlliklə də mövsümün çox aktual bir mövzusudur. İnfluenzaya bağlı öskürəklər. Bilirik ki, payız, qış fəslində, xüsusilə məktəb yaşlı uşaqlarda influenza
artıq pik yaşayırıq, bunu hər il təsvir olsun ki yaşayırıq və eyni zamanda COVID də görülməyə başlayır, yavaş-yavaş o da gəlir. Ona görə məsələn, influenzanın da qarşısını almaq üçün bəzən influenza əleyhinə peyvənd önərilir. Buna münasibətiniz necədir? İllik olaraq influenza, yəni qrip peyvəndi olması lazımdır. Aha. 6-cı aydan etibarən bütün uşaqlara vurula bilər bu peyvənd. Özəlliklə allergiyası olan, təkrarlanan bronxiyalitləri olan, ağciyər xəstəliyi olan, ürək xəstəliyi olan uşaqlar özəlliklə peyvəndi vurdurması lazım. Çünki bunlar risk qrupudur. Çünki influenza, öksürək, onun yaratdığı yan təsirlər, pnevmoniyaları. Yəni bundan qarşılanmaq üçün bu peyvəndləmə çox önəmlidir və illik olan peyvəndlərdə qoruyuculuğu var. Bəli. Hər il peyvəndləri vurdursa daha yaxşı olar. 6-cı aydan etibarən bütün uşaqlara vurula bilər. Yəni heç bir yan təsiri yox. Ən çox verə biləcəyi yan təsir temperatur ola bilər. Bütün peyvəndlərdə olduğu kimi o da çox az görür. Yəni çox gördüyümüz bir şey deyil açıqcası. Deyil. Amma bizdə nə edirlər? Tamamən tərsini eləyirlər. Yani. Uşaq allergikdir, buna peyvənd vurdurmayaq. Uşağın tutaq ki, risk qrupu uşaqdır. Məsələn, ürək qüsuru var, ona peyvənd vurdurmayaq və bir xronik bir ağciyər xəstəliyi, kistik fibroz və s. var. Ondan peyvənddən qaçırlar. Bizdə tam tərsini eləyirlər. Halbuki bu risk qrupu uşaqların qorunması daha vacibdir. Ona görə əgər bizi izləyən valideynlər varsa, yəni risk qrupu evladlarının peyvəndini daha öncəlikli görməyə alışsınlar. Nəinki, məsələn, sağlam hesab edilən uşaqlar. Təbii ki, o qrupa da aiddir. Mütləq, onlar önəmlidir. Bəli, bəli. Bir də pnevmoniyə görə olan peyvəndlərin aktuallığını istərdim toxunmaq. Çünki öskürəklə keçən, özəlliklə də pneumokok, streptokokus pneumoniya tərəfindən törədilən pneumoniya olan ilk erkən yaş qrup uşaqlarda qarşısını alan bir peyvənd də var. Ona görə məsələn, öskürəklə keçən xəstəliklərin əslində çoxsunun qarşısı peyvəndlə alınır. İstərdim bu mövzuya toxunaq. Belə deyim, ümumiyyətlə uşaqlarda bu pneumoniyanın ən sıx törədicisi streptokokus pneumoniya törədicisidir. Bunda peyvəndi var, pneumokok peyvəndi var. Bu da 2-ci aydan etibarən başlanılır, 2, 4, 6-cı aylarda olunur. Bu bir yəni dediyimiz kimi ocaqlı pnevmoniyalar, temperaturuna gedən pnevmoniya, tənəffüs çatışmazlığına səbəb olan pnevmoniyanın törədicisidir. Və bu özəlliklə bu ürək xəstəliyi olanlar, ağciyər xəstəliyi olanlar, uşaqlar özəlliklə bu peyvəndi vurdurması lazımdır. Streptokokus pnevmoniyanın digər bir özəlliyi də bunlar pnevmoniyadan kənar meningit törədə bilər, başqa yəni vücudda başqa o iltihabi proseslər, otit törədə bilər. Otitin özü də meningitə səbəb ola bilər. Əslində bu pneumokok peyvəndini biz çox xəstəliklərin qarşısını alırıq. Yəni streptokokun vücudda törədə biləcəyi çox xəstəliyin qarşısını alınır. Bu da çox önəmli bir nüansdır. Kaş ki ailələr onun faydasını doğrudan da bilsələr və ona görə davransalar, təəssüflər olsun ki, öz başına qərar verərək peyvənddən imtina edən ailələr çoxdur. Həddindən artıq çoxdur. Elə yeri gəlmişkən pneumoniyadan danışmışkən, keçən qışda çox pneumoniya vakası gördük. Hətta ağırlaşan pneumoniyalar gördük. İstərdim öskürək keçən pneumoniyalar. Yəni ki, bəzən öskürək olmadan da pneumoniya ola bilir. Buna ailələr bəzən təəccüblənir, bəzən bizdə elə klinik vəziyyətlər olur ki, uşaqda heç bir tənəffüs əlamətləri yoxdur, amma pneumoniya vardır. Bu durumlarda ümumiyyətlə pneumoniyanın öskürəyini ailələr necə tanısın? Harda diqqətli olsunlar? Bir, əgər biz ocaqlı, kəskin bu temperaturla bərabər olan pneumoniyadan bəhs edirsə, mütləq bunlarda temperatur olur. Bəzən çox az hallarda temperatursuz ola bilər. Bir, bunlarda çox vaxt tənəffüs çatışmazlığı da bunlara qoşulur. Bəzən uşaqda öksürək olmaya bilər. Məsələn, daha çox böyük uşaqlarda, öz başıma da gəlib, daha çox böyük uşaqlarda, məsələn, 3 yaşlı uşaqda, 5 yaşlı uşaqda döş qəfəsinin bir hissəsini göstərir, buram ağrıyır deyir. Məsələn, ya da nəfəs alanda ağrı var deyir, məsələn, kürəyində, sinə tərəfində. Bəzən dinləməklə xırıltı xışıltı səsi eşidilməyə bilər. Çünki uşaq əgər xəstəlik sırasında, xəstəlik ərəfəsində suyu az içibsə, biraz susuz qalıbsa, biz o xırıltıları bəzən eşitməyə bilərik. Hətta biz o uşağı yatırandan sonra, məsələn, eşitdik, dinlədik cərlərini. Bir məsələn, hər hansı bir səs yoxdur, amma maye alandan sonra o xırıltılar çıxmağa başlayır. Yəni bu bizi çaşdıra bilər. Əgər uşaqda öksürək deyil, yoxdur. Amma
öksürə olmamasına qarşı, məsələn, temperaturu var döş qəfəsində, ağrı tərif eləyir və onların öksürəkləri belə tam boğulma kimi də olmur, sadəcə öksürməyə çətinlik çəkir. O vücud döş qəfəsinin ağrıdığına görə onlar öksürməyə çətinlik çəkir. Bu kimi hallarda biz rentgeni məsləhət görürük. Rentgen çəkirik, baxırıq ki, məsələn, uşaqda ocaqlı pnevmoniya ya da atelektazi sahəsi, yəni görülür. Valideynlərə önərim, yəni təngənəfəs bir uşağın temperatur və üstəgəl təngənəfəsliyi varsa mütləq həkimə müraciət etmələri lazımdır. Çünki bu altda yatan bir ocaqlı pnevmoniya da ola bilər. Ha, bəzən qripin özünün səbəb olduğu bronx xəyalit, temperatur, təngənəfəsli ola bilər, amma bunu artıq həkim özü ayırd edir. Yəni temperatur və təngənəfəsli varsa ailələr mütləq həkimə müraciət etsin, diqqət olmalıdırlar. Pneumoniya eşidəndə ailələr o dəqiqə təbii ki həyəcanlanır. Hər pneumoniya xəstəsinin xəstəxana yatırmağa ehtiyac varmı? Və hər pneumoniya xəstəsinə antibiotik vena daxili və parenteral formada təyin etməyə göstəriş ola bilərmi? Burada yanaşma necə olmalıdır? Hər pneumoniya xəstəxana yatırılmaz, hər pneumoniya damar daxili antibiotik başlanılmaz, uşağın yaşı, ümumi vəziyyət önəmlidir. 3 ayın altındadırsa, xəstəxana yatırılması lazımdır, əgər uşaqda tənəffüs çatışmazlığı varsa. Qidalanması pozulubsa, ümumi vəziyyəti pisdirsə, mütləq yatırılacaq. 3 ayın altında yəni yatırma göstərişi daha çoxdur. Amma daha böyük uşaqlarda, əgər uşaq yüksək hərarətdən dolayı özünü yaxşı hiss etmir və ağızdan qida alımı azalıbsa, daha çox maye alımı azalıbsa, uşağın temperatur dirənci davam edirsə, bu durumda biz nə edirik? Qan analizlərinə baxırıq. Uşağın qan dəyərləri kəskin yüksəkdirsə, məsələn, bu uşaq evdə ağızdan ala bilməyəcək dərmanı düşündürüksə, bu cür uşaqlar yatırılması lazımdır. Amma hər uşağa da damar daxili antibiotik olunmur. Xəstəxana yatırdıqlarımıza başlayırıq. Bir də bu nüansı vurulamaq istəyirəm. Bəzən əllərində reseptlə antibiotik reseptlə ortalıqda gəzir ailələr. Yəni bu doğru bir şey deyil. Antibiotik iynə şəklində evə, resept şəklində yazıla bilməz. Yəni dünyanın heç bir yerində belə bir qayda yoxdur. Belə bir üsul yoxdur. Əgər bir uşaq antibiotik damar daxili və əzələ daxili alacaqsa, onu dəqiqləşdirib, xəstəxana yatışının göstərişi var mı, yox mu, onu dəqiqləşdirib, ondan sonra uşağa dərman təyin olması lazımdır. Əgər uşaq yatmırsa, yəni ocaqlı pneumoniya olsa belə, əgər uşağın keyfi yerindədirsə, təngənəfəsliyi yoxdursa, temperatur olmasına rəğmən, ağızdan əgər qida qəbulu, su alımı yaxşıdırsa, biz o müalicəni evə sirop şəkildə yazırıq. Yəni evə sirop şəkildə yazıla bilər, yəni damar daxili olmadan. Uşağın izləminə görə qərar verilir. Əgər ilərdə desə ki, məsələn, ana desə ki, uşağın dərmanı içə bilmir, amma uşağın ocaqlı pneumoniyası var, o durumda o vəziyyətdə yatırılması lazımdır. Aydındır, çox aydınlatıcı və çox geniş cavab verdiniz, təşəkkür edirəm. Bir də qrip məsələn infeksiyası ilə influenza yayılıb, influenza ilə gələn uşaqlar var. Təbii ki, bilirik ki, orada antibiotik müalicəsinin yeri yoxdur. Amma məsələn, biz onu kontrola çağırında bəzən qripə bağlı pneumoniya keçə bilir. Burada həkim mi günahkardır? Çünki bizdə ailələr birinci həkimi günahlandırır. Nə olsun qrip idi, elə başdan antibiotik yazsaydı uşaq pneumoniya keçməzdi deyə düşünür. Bu nə dərəcədə doğrudur? Burada heç bir həkimin belə deyim günahı yoxdur deyim. Yəni bizim özümüzün belə başımıza gələn bir şeydir. Uşaq sadəcə influenza testi pozitiv çıxıb, məsələn, influenzada sadəcə temperatur var, öksürə yox. 3-4 gün sonra döş qəfəsində ağrı. Öz başıma gələn bir hadisədir. Döş qəfəsində ağrı, öksürək var, rentgen çəkdirdik, pneumoniya. Yəni bu influenzanın ağırlaşması ola bilər. Çünki dediyim kimi hər virus infeksiyası bakterial bir bakteriyadan ağırlaşa bilər. Burada da nəyə diqqət olunur? Ailələrə əslində hər pasientimizə məlumat verir ki, uşağın indiki vəziyyətinə hər hansı bir kənara çıxma olsa, təngənəfəsli yarsa, temperatur dirəncil davam eləsə, mütləq təkrar kontrol müraciət edin. Yəni biz bunu bütün valideynlərə anlatırıq. Çünki dünyanın heç bir yerində qrip antibiotiklə müalicə olunmur. Digər ölkələrdə, lap Amerika olsun, orada da qrip ağırlaşmırmı, ağırlaşır. O vəziyyətdə biz rentgeni çəkdirib, o vəziyyətdə antibiotik başlana bilər. Amma başından bütün uşaqlara antibiotik başlanmaz. Bəli, gedişata görə qərar verilməlidir. Bəli, gedişata görə qərar verilir. Ola bilər, uşaq da qızdırır, məsələn, influenza. Ha, influenza yüksək hərarətlə seyr eləyir. Qidalanması pozulub uşaq ki, məsələn, genel ümumi vəziyyəti pozulub, immuniteti daha da düşüb. İşte bu da bir bakteriya ağırlaşmaya səbəb ola bilər.
bu halda tekrar kontrol biz deyirik ailelere mütləq tekrar həkimin tekrar bizə ya da həkimə müraciət edin. Təbii ki, təəssüflər olsun ki, tibdə hər şey 2-2-4 deyil yəni. Bəli. Fərdi yanaşma, individual, klinisist baxışı burada çox önəmlidir və qərar buna görə verilir. Və təbii ki, əgər həkimə güvənərək gediriksə, həkimin göstəriş və təlimatına vaxtı-vaxtına uymamız lazımdır. Mütlək. Sonda mən istərdim müskürəklərin müalicəsinə toxunaq. Həm bəlğəm gətirici preparatlar, hansı ki, ailələr çox zaman gedir, öz başına aptekdən bunu alır, verir. Bunun nə kimi faydası və ya zərəri vardır? Eyni zamanda son illərdə çox yaygın istifadə edilən ingalyasyon müalicənin müskürəklərin müalicəsinə yerini istərdim, izah edəsiniz. Əslən, çox gözəl bir mövzuya toxundunuz, Günah xanım. Bəlğəm gətiricilər, o günümüzün problemi deyək. Uşaqlarda, özəlliklə çox körpü uşaqlarda belə o bəlğəm gətirici resepti belə yazılanları görürük. Bu doğru deyildir, çünki bəlğəm gətirici siroplar, heç bir öksürən müalicəsində istifadə olunmur, bu bir. İkincisi, bu uşaqlarda sekresiyanı artırdığına görə bu körpü uşaqlarda boğulmalara gətirib çıxara bilər. Öksürək siroplarının ümumiyyətlə öksürək müalicəsində heç bir rolu yoxdur. Amma bəzən yazılır mı? Yazılır. Bu ailələrdən asılıdır, mən belə deyim. Çünki uşağın adi qrip infeksiyası, adi qrip virusudur. Temperatur yox, sadəcə burnu axır, qrip keçir, öksür. Bir həftə öksür, lap iki həftə öksürə bilər. Çünki biz kəskin öksürək iki həftəyə qədər hesab edirik. İki həftədən sonra artıq araşdırırıq. İki həftəyə qədər kəskin öksürək ola bilər. Bizim uşağa niyə sirop yazmırsınız? Sirop yazın. Bizim uşağa niyə sirop yazılmadı? Sirop yazılmadı ona görə belədir. Bir növ bəzən ailənin təkidi ilə belə bu siroplar yazılır. Burada həkim nə dərəcədə yanlışdır, doğrudur, buna bir şey deyə bilməyəcəm. Çünki ailələr çox təkid edir. Hə, onun yazıb yazmamaq artıq həkimə qalan bir şeydir. Burdan vurgulamaq istəyirəm ki, öksürək siropların ümumiyyətlə, heç bir əhəmiyyəti yoxdur, heç bir təsiri yoxdur açıqcası. Hələ də çalışmalar aparılır, amma çox bir nəticəyə gəlib çıxılmıyor. İngalyasiyaları vurgulamaq istəyirəm. Əgər uşaqda bronxospazm varsa, bu zaman istifadə oluna bilər. Əgər uşaqda allergiya varsa, çünki allergiyalar, allergik öksürəklər deyib, qriplə belə aktivləşir, yəni qrip keçir, uşağın öksürəyi var, ciyərin dinləyəndə xışıltı, xırıltı, biz bronxospazm ya da o fit verici səsi eşidiriksə, inqalyasiya başlana bilər. Amma uşaqda heç bir xırıltı, xışıltı yoxdur, sadəcə 2 həftədən artıq davam edən uzun qətli xronik bir öksürəyi var. Bu bir inqalyasiya göstərir deyildir. Çünki həmin bu inqalyasiyada istifadə etdiyimiz dərmanlar bronx daralanda onları genəldir. Yəni, normal bir bronxa heç bir təsir olmayacaq. Üstəgəl, biraz öncə vuruladığım kimi, bunların özü yan təsirləri də var. Yəni, bunu həkim özü qərar verilməsi lazımdır, başlayaq ya da başlamayaq. Öskürək, yəni biz elə bilirik və insanlar elə bilir ki, sadəcə infeksiya zamanı olur. İnfeksiya ilə əlaqəli olmayan öskürəklər də vardır. İstərdim, bura toxunasız. Hansı hallarda uşaqda infeksiya yoxdur, amma öskürək var? Bunun səbəbi nə ola bilər? Belə deyim, bir neçə səbəbi var. Bir, ən çox gördüyümüz refluks xəstəliyi. Özəlliklə körpələrdə refluksa bağlı öksürək görülə bilər. İkinci, bu ağciyər yolunun, məsələn, istər bronx olsun, istər ağciyərin özü olsun, traxey olsun, bunlar anomaliyalarında biz öksürəklər görə bilərik. Traxa özofagal fistul, bu özəlliklə yeni doğulmuşlarda sıx-sıx öksürəklərə, özəlliklə körpələrdə sıx-sıx öksürəklərə səbəb olur. Bunları mütləq ailələrdən soruşmaq lazımdır. Məsələn, bu öksürəklə bərabər uşaqda inkişaf geriliyi var mı? Məsələn, ən aktual mövzularımızdan biri kistik fibrozis. Məsələn, bunlar yanaşı mütləq öksürəklə yanaşı mütləq gelişmə geriliyi, yəni uşağın inkişaf geriliyi də olur. Bunları soruşa bilərik. Və ikinci, məsələn, öksürəklə yanaşı uşağın aylarla davam edən temperaturu var mı? Uşağın gecə tərləmələri varmı? Bunları mütləq ailələrdən soruşmaq lazımdır. Ümumiyyətlə, bütün xəstəliklərdə olduğu kimi, bu pnevmoniya olsun, istə öksürəklə gələn xəstəliklər olsun, ailə hekayəsi ya da belə deyim, xəstə hekayəsi, yəni anamnezi çox önəmlidir. Hətta anamnezdən belə heç bir klinik ya da laboratuvar müayinələrə ehtiyac qalmadan diaqnoz qoyula bilər. Bunu vurgulamaq istəyərdim.
Çox təşəkkür edirik doktor. Geniş və aydınlatıcı izahlarınız üçün minnətdarıq və çox aktual bir mövzunu bugün bizə genişliklə izah etdiniz. Dəyərli izləyicilər, Azərbaycan Pediatriya Cəmiyyətinin təqdimatında Uşaq Sağlamlığı proqramının bugünkü qonağı uzman pediatr doktor Mehriban xanım Hüseynovaydı və biz bugün öskünən uşağa yanaşma mövzusunu geniş müzakirə etdik. Gələn həftədə fərqli qonaqlarla, fərqli mövzularla yenidən görüşmək ümidilə deyirik. Sağlam qalın. Medical Media təqdim edir.